o yaranı belə bir var, belə möhkəm qaşıyasan qanıya. Bir də var belə bir damcı belə eləyən kimi qanıyır. O qədər pis oldum həqiqətən görəndə. Amma bizdən gizlədirdi də bu da neçə gündür. Axırı dünənləri deyibdi ki, məndə belə yaralar var, əlimi vuran kimi də qanıyır. Bir də üzr istəyirəm, qızım bayaqlar deyir ki, deyir, elə bil babam deyir, utanır deyir, bizə deyir ki, gəl belimə qarşı, görürəm deyir, kürəyini barıya sürtür. Mən də burada müraciət eləyirəm bütün Azərbaycan xalqına. Bizi bu yoldan yar göndərməyin. Qurban olaram sizə nə olar. Qızlarım, az ağlayın, balam. Atamı bu bəlardan qutarmaq üçün bizə yardım eləyin. Və...